Bugün səhər saatlarından başlayaraq ölkə ərazisində, xüsusilə də Abşeron yarımadasında güclü küləyin əsməsi bir sıra fəsadlara yol açıb. Fövqəladə Hallar Nazirliyinin qaynar telefon xəttinə daxil olmuş məlumatlar əsasında Nazirliyin müvafiq qəza xilas etmə qüvvələri tərəfindən fəsadların aradan qaldırılması üçün təhlükəsizlik tədbirləri görülüb. Belə ki, xilas edicilər tərəfindən Bakı şəhəri, Yasamal rayonu, Ələsgər Ələkbərov küçəsi və Nərmanov rayonu Həsənoğlu küçəsində 5 mərtəbəli binaların dam örtüklərində asılı vəziyyətdə qalmış dəmir parçalarının kənarlaşdırılması və ərazidə müvafiq təhlükəsizlik tədbirlərinin görülməsi, habelə Binəqədir rayonu 3-cü mədən küçəsində obyektdə yaranmış təhlükəli vəziyyətin aradan qaldırılması təmin olunub.